Sülhün tam əldə olunması mümkün kimi görünmür. İşğaldan azad olunan ərazilərə qayıdan hər bir sakinin ilk kəlməsi təşəkkürlə başlayıb, şükürlə bitir. İllərdir həsrətində olduqları doğma torpaqlara qayıdışın sevincini isə sözlərə sığdırmanın yetərsiz olduğunu deyirlər. Bu dəfə bu hissləri Xankəndi sakinləri Real TV-yə bölüşüb. Növbəti mərhələdə Xankəndi 102 sakinini qarşılayacaq. Şəhərə üz tutan hər bir ailənin əsas təşəkkürü isə qazilərimizə və Ali Baş Komandanadır. Onlar həmçinin şəhidlərin ruhu qarşısında baş əydiklərini də ifadə etdilər. 18 yaşında çıxmışam orada. Əl yalın. İndiki şükür Allaha. Sağ olsun dövlətimiz. Gedirik öz vətənimizə. Şəhidlərimizə Allah rəhmət eləsin. Qarşılarına baş əyirik. Allah bugünkü günümüze şükür, min şükür ya Rabbim ya Resulallah. Qəbir evində şəhidlərin ruhu şad olsun, qazilərin də Allah can sağlığı versin, salamatçılıq eləsin. Şükür, böyüklü böyüyümüz də başımızın üstündən əslik olmasın. Allah İlham Əliyevə kömək olsun. Bizi bu şəraitə yaratdı. Evlərə baxsan, maşın yollarına baxsan 2 mərtəbəlidir hamısı. Bu nəyin ağlına eləsin. Şükür, böyüklü böyüyümüz də başımızın üstündən əslik olmasın. Allah İlham Əliyevə kömək olsun. Bizi bu şəraitə yaratdı. Evlərə baxsan, maşın yollarına baxsan 2 mərtəbəlidir hamısı. Bu nəyin ağlına, bu nədən əmələ gəlir? Bu hamısı beynin işləməyindən, şəhərin gözəlləşməyindən. Şükür, Xankəndinə köçürük. Çox sevincliyik. Sevincimizin həddi-hüdudu yoxdur. Balaca balamdan köçürəm. O da çox sevinclidir. Hər gün deyir ki, ata, məni apar Xankəndinə. Bugün o gündür. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah ordumuzu qorusun. Ali Başkomandanımızı qorusun. Şükür. Xankəndi sakinliyəm. Bu günlərdə Xankəndinə köçürəm. Yəni mənim oradan çıxanda 4 yaşım vardı. Yəni məndə hiss bir o qədər, yəni bağçada olmuşam. Nə o elə hisslər keçirəm mən, amma atam, anam çox hisslər keçirib. Yəni o gedib evi inşallah görüb daha yaxşı olar, daha gözəl olar. Öz evimizə köçürük. Allah Ali Baş Komandamıza can sağlığı versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə də Allah can sağlığı versin. Beləliklə, növbəti mərhələdə daha 22 ailə böyük qayıdışın bir parçasına çevrildi. Onlar Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə də Allah can sağlığı versin. Beləliklə, növbəti mərhələdə daha 22 ailə böyük qayıdışın bir parçasına çevrildi. Onlar indi yeni dirçələn Qarabağda həm qrup yaradacaqlar, həm də yarım qalan arzularını və həyatlarını yaşayacaqlar. Zeynəb Müzəffərli, Ağalar Ağalarov, Real.